yaxşı bir atalar sözü eşitmişəm. Su gələn arxa bir dəkədə. Heylə atalar sözü olur ha. Hə, niyə olmur? Suyun duxuduğu mən arxı doldurandan sonra ora gələ. Yaxşı, biri də var. Qorxan gözə çöp düşər. Sən başa qara, heylə atalar sözü olur ha. Qorxan gözə çöp düşürsən, mən o qədər qorxmuşam, heylə gözümə heç nə olur. Yaxşı, bayaqdan görürəm çox özündən isə, heylə çox bilsən birində sən. Niyə bilmirəm ki? Evə gec gələn kütük döyülməlidir. Heylə atalar sözü olur. Hə, bu papalar sözüdür. Mənim papam gec saat 2-də, 3-də hər mən evə gələndə deyir ki, evə gec gələn kütük döyülməlidir. Yox, sənətə deyil. Gec yazan qızdan xeyir gəlməz. Sən nə keçdin sən, heyə?